Bax, elə insanlar var, canını qurban versən, şirin dil danışsan, qayğı göstərsən, amma sənlə kobur rəftar edir. Yaxşılıq edirsən, yaxşılığı itirir. Bax, mən hər gün bu məhsiyə yemək verirəm deyin, o gəlir məndən əl çəkmir. Ona mən isti münasibət, şirin münasibət bəsləyirəm. Valla onun dili olsa, bunun dili olsa, bana 100 dəfə sağ ol deyər. 100 dəfə. Amma elə insanlar var, canını qurban versən, nə faydası? Üzünə gülür, gedib arxanca danışır. Onun üçün deyirəm ki, heyvanlar bəzi-bəzi insanlardan etibarlıdırlar, çox etibarlıdırlar. Görürsünüz, gəlir yanıma, çünki nəyə görə? Ona qayğı göstərirəm, onu sığallayıram, tumarlayıram, qayğısına qalıram. Yenə deyirəm, valla elə insanlar var. Canını qurban ver, nə faydası? Elə dəyəcək, ver, ver.